videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Sumu vilayətində dəhşətli döyüşlər davam edir. Ukrayna qoşunları tezliklə işğal olunmuş icmaların bir qismini azad edəcək. Əsas döyüşlər Sumu vilayətində Konotop, Axtır digər məntəqələrdə davam edir. Telegraf.com xəbər verir ki, bunu Sumu vilayətinin hərbi mülki administrasiyasının sədri Dimitri Jivitiski Telegram kanalında bildirib. Vəziyyət gərgin olaraq qalır, döyüşlər davam edir. Bu Konotop rayonudur. Son 24 saat ərzində döyüşlərin aktiv mərhələsi baş verib. Bu Sumu vilayətinin Axtır rayonudur, Jivitiski qeyd edib. O bildirib ki, bəzi icmalar Rus işğalçılarının nəzarət altındadır. Ancaq bizim planlarımız və mənim şəxsi proqnozlarım nikbindir. Biz son günlər baş verənlərə nikbin baxırıq. Sumu bölgəsindəki bəzi icmaların azad edildiyini tezliklə söyləyəcəyik. Trosyanets şəhəri Axtır rayonunun bir neçə yaşayış məntəqəsi uğrunda döyüşlər davam edir. Dimitri Jivitiski əlavə edib ki, Trosyanets icmasında döyüşlər zamanı qaz kəməri zədələnib və abonentlərin qaz təchizatı məsələsində problem yarana bilər. Təəssüf ki, qaz xidmətinin işçiləri qaz təchizatının bərpası üçün ora gedə bilmirlər. Axtırda çox ciddi itkilər verir və düşmənin xüsusi diqqət obyektidir. Mən dünən Axtırkada olmuşam. Şəhərdə gündəlik raket hücumlarına və bombardmanlara baxmayaraq, kommunal xidmətlər dağıntıları sökmək, şəhəri təmizləmək üçün çalışır. Şəhər yavaş-yavaş canlanır, şəhər təslim olmayıb. Onun sözlərinə görə elə yaşayış məntəqələri var ki, daimi atəşə məruz qaldığından, işıqsız ərzaq təminatından məhrumdur. Lakin biz təslim olmuruq, dayanmırıq. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir.